Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Nazirlər Kabineti Ali Təhsil Pilləsinin Dövlət Standartı və Proqramının təsdiq edilməsi haqqında 2010-cu il 23 aprel tarixli 75 nömrəli Orta İxtisas Təhsili Pilləsinin Dövlət Standartı və Proqramının təsdiq edilməsi haqqında 2010-cu il 23 aprel tarixli 76 nömrəli magistratura təhsilinin məzmunu təşkili və magistr dərəcələrinin verilməsi qaydalarının təsdiq edilməsi haqqında 2013-cü il 24 dekabr tarixli 348 nömrəli və Orta İxtisas Təhsili Məsələlərində kredit sistemi ilə tədrisin təşkili qaydalarının təsdiq edilməsi haqqında 2013-cü il 26 dekabr tarixli 354 nömrəli qərarlarında dəyişiklik edib. Oxu24.com xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, ali təhsil proqramları təhsil alanların dövlət attestasiyası ilə yekunlaşır.